Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Krasnoyarskda Məsihin doğum kilsəsində ibadəti pozmağa cəhd edən miqrant saxlanılıb. Lent Az Rusiya Kivə istinadla bildirir ki, hadisə axşam saatlarında baş verib. Bir anda naməlum şəxs məbədə soxulub və çantadan qoç qalıqlarını çıxarıb. Daha sonra həmin qalıqları səpələyib. O, həmçinin Çeçenistan və Ukraynadakı döyüşlərlə bağlı müxtəlif ifadələr səsləndirib. Tezliklə hadisə yerinə gəlan polis həmin şəxsi həbs edib, Əli Mirəliyev efirdə öldü, Elgiz ağladı, ARD-də yayımlanan Səhər-Səhərə verilişində hər kəsi təəccübləndirən hal yaşanıb. Proqramda qonaqlar və aparıcılar Əli Mirəliyevə yas ediblər. Mirəliyev gördüyü yuxunu canlandırmaq üçün divana uzanıb. Aparıcı Elgiz Əkbər, əməkdar artist Nahidə Orucova isə ağı deməyə başlayıb. Qonaqlar Humay Qədimova və Dilara Kazımova da onlara qoşulub.